Azərbaycanlı idmançı Vasif Namazov yaratdığı Alpaqut döyüş sənəti ilə dünyanın diqqətini cəlb etdi. Alpaqut Turan döyüş sənəti artıq dünyanın 30-a yaxın ölkəsində fəaliyyət göstərir. Bu idman növü bütün türk dünyasına aid edilir və qədim türklərin hərb sənəti konsepsiyası üzrə qurulmuşdur. Azərbaycan ictimaiyyətində də bu döyüş sənəti yüksək qiymətləndirilir. Qeyd edək ki, bu il noyabr ayının 25-də Azərbaycanda Alpaqut üzrə Dünya Kuboku keçirilmişdir. Yarışda 15 ölkə iştirak etmişdir.